Reala baxırsınız, Keşlə stansiyasındakı təmir bitdi və bugün nəhayət Bakı Biləcəri Xırdalan Sumqayıt elektrik qatarı istifadəyə verildi təkrarən. Qeyd edeyim ki, ötən ilin avqust ayının 3-də təmirə bağlanmışdı Keşlə stansiyası. Nəhayət bugündən etibarən artıq təmir işləri bitdi və qatar sərnişinlərin istifadəsinə verildi. Qatar, qeyd edeyim ki, təmirdə olan zaman Bakı Pirşağı Sumqayıt elektrik qatarı onu əvəzləyirdi. Tam olaraq da sərnişinlərin belə deyək, dadına çatmasa da, ancaq onların gediş-gəlişində təbii ki, yardım eləyirdi. Hazırda həm Bakı Pirşağı Sumqayıt elektrik qatarı, həmçinin də qeyd elədim kimi Bakı Xırdalan Sumqayıt elektrik qatarı istifadədədir. Hazırda qatar Bakıdadır və nəzərə alınıb ki, Sumqayıtdan Bakıya gedən sərnişinlərin vaxtı, hansı vaxt ən çox istifadə olunan müddətdirsə, həmin vaxta qurulub qatarların gəliş-gedişi. Qeyd olundu ki, pandemiya olduğuna görə insanlar yalnız iş üçün gedirlər, gəlirlər Bakı bu Sumqayıt arası. Ona görə də vaxtı elə qurublar ki, elə ancaq onları işə və evə gətirə bilsinlər. Saat 16:55-dən etibarən Bakıdan çıxacaq qatar və Sumqayıta gələcək. Bakıya gedən, əsasən iş üçün gedən insanları təkrarən Sumqayıta gətirəcək. Məlumat üçün qeyd edək ki, cədvəl olaraq köhnə sistemlə, yəni əvvəllər qatarın fəaliyyəti necə idisə, elə də tənzimlənəcək, lakin yenə də qeyd edeyim ki, pandemiya nəzərə alınıb, insanların yalnız işə gedib gəlmə zamanları nəzərə alınaraq sıxlıq müddətinə görə qatarların reysləri tənzimlənir. Hələlik bizdən bu qədər, xəbər olan tələbatınızı reallıq edin.